Neftçalada isə həyətində kultivasiya yolu ilə narkotik tərkibli bitkilər yetişdirən rayonun Qaraqaşlı kənd sakini Elxan Qasımov saxlanılıb. Onun yaşadığı ünvana keçirilən baxış zamanı həyət yanı sahəsində olan ağacların ətrafında, həmçinin dipçəkləri də xüsusi aqrotexniki qaydada qulluq edilərək yetişdirilən 207 çətənə kolu tapılıb. Faktla bağlı Neftçala rayon polis şöbəsində cinayət işi açılıb.